Salam, hər vaxtınız xeyir olsun. Zaman yayımlarını yenə də təmənnasız şəkildə uşaqlarımız üçün müəyyən dəstəklər edirlər. Həmin o dəstəklərdən biri də yaz tətilini daha keyfiyyətli keçirmək üçün təqdim etdiyi yaz tətili tapşırıqları. Hal-hazırda izahını verdiyim tapşırıqlar 1-ci siniflər üçündür. İnşallah hər kəs üçün faydalı olar. Deməli, başlayaq 1-ci sualdan. Deyir ki, hansı sözlər K səsini verir? Yəni, biz bilirik ki, bu K səsini ifadə edir. Kəmər, xeyr. Kukla, bəli. Kələm, xeyr. Kənd, xeyr. Kart, bəli. Kasa, bəli. Keçi, xeyr. Kino, xeyr. Kalpasa, bəli. Kəndir, xeyr. Keçək növbəti suala. Deyir, sözlərdəki sait sayını boş xanada yazın. Aha. Baxın, 1, 2, 3, 3 sait, 1, 2, 2 sait, 1 sait, 1, 2, 3 sait, 1, 2 sait, 1, 2, 3 sait, 1, 2, 1, 2, 1, 2, 1, 1, 2, 1, 2, 3 dənə sait. Hər birini də oraya yazırıq. Sonra heca sayına görə deyir, 4 sözdən biri fərqlidir. Baxın, deməli uşaqlar, biz bilirik ki, sözdə neçə sait varsa, o qədər də heca var. Baxın, 1, 2, 3, 4 dənə sait var. Yəni 4 heca. 1, 2, 3 sait var, 3 heca. 1, 2, 3, 3 sait var, 3 heca. 1, 2, 3, 3 sait var, 3 heca. Hansı fərqlidir? Parabüzən. Çünki onun heca sayı daha çoxdur. 1, 2, 2 sait var. 1, 2, 3 sait var. 1, 2, 3 sait var. Yəni A-nın altdan xətt çəkmək istədim. 1, 2, 3, 3 sait var. Yenə burada fərqli olan hansıdır? Kitab. Dad 1 sait. 1, 2 heca. 1, 2 heca. 1, 2 heca. Fərqli olan hansıdır? Dad. Cild 1 heca. 1 heca. 1 heca. 1, 2 heca. Fərqli olan hansıdır? Fəsil. Sonra verilmiş deyil ifadələrdən hansı cümlədir? Cümlə nə idi? Bitmiş fikir ifadə edən söz və söz birləşmələrinə cümlə deyilir. Rıza oyun oynadı. Bəli, bitmiş fikirdir, cümlədir. Rızanın maraqlı kitabı. Xeyr, bu artıq söz birləşməsidir. Daha doğrusu cümlə deyil. Çalışqan Rıza. Bitmiş fikrin bitdiyini bildirdinmi? Tam fikrini çatdırdın bizə? Xeyr. Dostu Rızaya hədiyyə aldı. Bəli, görsən məlumat verir, tam fikrini çatdırır. Rıza məktəbə gedir. Bəli. Deməli, hansıdır? 1 və 4, 5-ci olan cümlələr. Sonra keçirik qapalı test suallarına. Deyir ki, yenə K səsi ilə səslənən söz hansıdır? Keçi, küçə, kartof. Bəli, C variantı. Hansı sözdə deyir, daha çox heca var? Baxın, 1, 2. 2 sait var, 2 heca. 1, 2, 2 sait var, 2 heca. 1, 2, 3, 3 sait var, 3 heca. Ən çox hansındadır? Saitlər olan dərəcəni seçin. Baxın, B, C, bunlar samitdir. Sonra D, K, Y samitdir. Amma C variantında saitlər göstərilib, yanlış saitlər. Düzgün yazılmış sözlər hansı variantda verilmişdir? Saat, müəllim, elə variant. Təəccübdə 2 dənə ə olmalı idi, maraqlıda q olmalı idi, məşqdə q olmalı idi, rəsmdə də i yoxdur. Kim sualına cavab verən söz hansıdır? Bakı, hara, ağac, nə, kim, ziya. B variantı. Sonra ad bildirən sözləri deyir, seçin. Suallarını daha doğrusu. Nə idi? Suallar kim, nə, hara. Yəni C variantı uşaqlar. Sonra nə sualına cavab verən söz hansıdır? Ayı. Nə? Ayı. Elə variant. Əli. Kim? Əli. Əmi. Kim? Əmi. Doğru yolunu seçin. Şəhər. Hara? Armud. Nə? Müəllim. Kim? Elə burada aşağıda sxemi varmış uşaqlar. Deməli 2 hansı uyğun gəlir? Əlbəttə ki B variantı. Yuxarıdakı sxemimizdə. Səhv yazılmış sözü deyir, seçin. Baxın, lovğa A olmalı idi. Səhv yazılan elə adı. Dovşan düz yazdıq, dovğa da düz yazdım. Yəni düzgün yazılmış versiyası budur. Bir ad bildirir, yəni ad bildirən söz deyil. Yəni kim, nə, hara sualına cavab verməz. Jurnal, nə?
uşaq, kim, təmiz, necə. B variantı əlamət bildirir. Sonra uşaqlar deyir ki, uyğun sözləri cədvəldə yollaşdırın. Kim sualına cavab verən, nə sualına? Bax, dəvə. Nə? Dəvə. Qız. Kim? Qız. Gəmi. Nə? Gəmi. Şəhər. Hara? Şəhər. Gəncə. Hara? Gəncə. Maşın. Nə? Maşın. Şagird. Kim? Şagird. Quş. Nə? Quş. Kənd. Hara? Kənd. Ağac. Nə? Ağac. Telefon. Nə? Telefon. Bakı. Hara? Bakı. Qələm. Nə? Qələm. Şəki. Hara? Şəki. Fidan. Kim? Fidan. Kitab. Nə? Kitab. Bu şəkildə qruplaşdırıb yazırsınız. Sonra deyir sözlərin sualını yazın. Baxın uşaqlar, səliqəli. Səliqəli qız. Necə qız səliqəli? Yaşıl paltar. Necə paltar? Yaşıl paltar. Köynək. Nə? Köynək. Mikrob. Nə? Mikrob. Çiçək. Nə? Çiçək. Cümrah insan. Necə insan? Cümrah insan. Şirin qoğal. Necə qoğal? Şirin qoğal. Qonşu. Kim? Qonşu. Rayon. Hara? Rayon. Sonra çalışma 3. Deyir, əlamət bildirən sözlərin aid olduğu sözlərlə birləşdirin. Baxın, dadlı masa olarmı? Xeyr. Dadlı yemək. Dairəvi dəniz olarsa masa. Dairəvi masa. Mavi dəniz. Qırmızı çiçək. Soyuq. Yük olar yoxsa hava? Soyuq hava. Ağır da yük. Sonra uşaqlar deyir, hərəkət bildirən sözləri işarə edin. Oxudu, nə etdi? Oxudu, hərəkət var. Danışır, nə etdi? Danışır, hərəkət. Baxacaq, gözlərinlə baxırsan da, hərəkət. Sonra o maraqlı əlamət, oğlan ad bildirir, acı əlamət bildirir, bulud ad bildirir, yaxşı əlamət, qaçır, nə edir? Qaçır, hərəkət. Telefon adı bildirir, yağır. Nə edir? Yağır, hərəkət. Yazacaq, hərəkət, gördü, hərəkət, sakit insan, əlamət, dəftər adı bildirir. Əşyanın adını bildirir. Sonra deyir, hansı söz hərəkət bildirir? Bal, nə? Bal adı bildirdi. Oyun, nə? Adı bildirdi. Amma yazdı, hərəkət bildirdi. Burada uşaqlar, şirin, necə şirin, əlamət, qaçdı, nə etdi? Qaçdı, hərəkət, şagird, kim? Ad bildirir. Bu da hansı sxemə uyğundur? Bir dənə baxaq görək hansı sxemimizə uyğundur. 2 yana C variantı. Sonra deyir, say bildirən söz hansıdır? Üzüm, nə? Üzüm, oxuyur. Bu adı bildirir. Bu hərəkət bildirir. 3, neçə? 3. Biri say bildirən sözün sualı deyil. Nə? Ad bildirən sözün sualı. Nə qədər, neçə, neçənci, onlar say bildirir. Sonra deyir, çərçivədəki söz nə bildirir? Aşağılar, birinci, neçənci uşaq? Birinci uşaq. Yəni, say bildirir, say. Sonra deyir, neçə söz hərəkət bildirir? Baxın, balaca, necə balaca? Əlamət. Danışdı, nə etdi, hərəkət, nə edir, gedir, hərəkət, çox, say, ev, nə, ev adı bildirir, 5, neçə, 5 say bildirir, gəldi, nə etdi, gəldi, otaq, nə, neçəsi say bildirdi, hərəkət bildirdi, 3 dənəsi. Neçənci sözün sualına cavab verən say hansıdır? Əlbəttə, az, nə qədər, 5, neçə, ikinci, neçənci, neçənci şagird, ikinci şagird. Deyir, hansı cümlədə say bildirən söz var? Mən birinci sinifdə oxuyuram. Neçənci sinifdə oxuyursan? Birinci sinifdə say bildirir. Dostumla parka getdim, yoxdur. Bağda meyvə dərdim, yoxdur. Deyir, hansı sözün sualı digərlərindən fərqlidir? Kim? Həkim. Kim? Polis. Nə edir? İşləyir.
Hansı fərqlidir C? Çünki ikisi kim sualına cavab verdi, o birisi fərqli. Deyir, nöqtələrin yerinə uyğun gələn əlamət bildirən söz. İsti kitab olar, xeyr. Dadlı kitab olar, xeyr. Maraqlı kitab, bəli, C variantı. Deyir, hər suala cavab verən söz yazsın. Kim aşılar? Burada fərqi yoxdur. Əsas sualın şərtini ödəsin. Yəni, mən burada məsələn lalə yazdım, sən də iminli lalə yazsan düz olacaq fikri yoxdur. Yəni, istəsən bir insan adını, oraya öz adını da yaza bilərsin. Amma əsas odur, sualımızı ödəsin. Necə, incə, neçənci, beşinci, nə edir, gülür. Kitab, nə, kitab, neçə, beş, nə qədər, az, nə etdi, getdi, hara, şəmkir. Yəni, istədiyini yaza bilərsən. Əsas sualımızı ödəsin, ha. Deyir, sözlərin aid olduğu sualları birləşdirin. Rəngli, necə rəngli? 10, neçə 10? Sürdü, nə etdi, sürdü? Müəllim, kim? Müəllim. Yazır, nə edir? Yazır. Gümrah, necə gümrah? Sonra uşaqlar, deyir ki, yenə yuxarıdakı sual kimidir. Adı bildir, əlamət bildirən sahibidir. Məktəb, nə məktəb? Ad bildirir. Gözəl qız, necə qız? Gözəl qız, əlamət. Güldü, nə etdi? Güldü, hərəkət. 15, neçə? 15 say. Dadlı, necə dadlı? Cəld, cəld qız idi. Necə qız idi? Cəld. Qələm, nə qələm? Əşyanın adını deyir də, deyir mənim adım qələmdir. 6-cı, neçənci uşaq? 6-cı sayını soruşursan. Acı, necə acı? Bulud, nə bulud? Deyir onun adı nədir? Bulud. Sustu, nə etdi? Sustu. 7, neçə? 7. Nə qədər? Çox. Nə edir? Görür. Bu şəkildə yazırsınız. Sonra uşaqlar, deyir, səhv yazılmış sözləri işarə edin. Baxın, şaftalı olmalı idi. Üstdə düz yazılıb, mikrobu olmalı idi. Dovşan düzdür, tənbəl olmalı idi. Sonra molbert, burada oylu olmalıdır. Uşaqlar, molbert bilirsiniz nədir? O rəssamlar istifadə edilir, 3 ayaqlı olur. Üzərində də şəkil çəkirlər. Hətta qarşılarına qoyub üzərində də hər hansı parçanın istifadə elədiyi şəkil çəkirlər. O 3 ayaqlı, 4 ayaqlı. Bax, o da molbert. Sonra saat belə yazılmır, saat yazılır. Dəftər bilirsiniz, dəftər. Taxtada düz yazılıb. Sonra yenə deyir ki, doğru yazılmış söz hansıdır? Baxaq. Aşağılar, təbiət yi olmur. Sonra bulud, qövs belə yazılmır. Qövs yazılır. Bulud düzdür. Yaxın mənalı sözlər düzgün seçin deyir. Uca, qısa, gözəl, xeyr uşaqlar. Uca, qısa bir-birinin əksidir, kiçik, böyük əksidir. Gözəl, qəşəng. Həm gözəl deyə bilərsən, həm qəşəng deyə bilərsən. Yaxın mənalı vaxt, həm də zaman. Deyir, vaxt, zaman keçir. Sonra verilmiş cümlədə deyir, altına xətt çəkilmiş sözə yaxın mənalı. Şəhərimizdə hündür binalar, uca binalar. Sonra biri səhv yazılıb. Al əlvan, düzdür, çanaq, düzdür, kəpənək, ç. Nə olsun kəpənək? Y da demirik, kəpənək deyirik. Sonra əks mənalı sözlər düzdür, bir-birinin mənac əksi olan. Məsələn, balaca, kiçik, ikisi də eyni mənadır. Sonra uzun, bax bir uzundur, bir də qısa. Görsən bir-birinin əksi, elə B variantı, getmək, qaçmaq eyni. Fərqlidir, yəni onlar əks də deyil. Hansı cümlədə səhv yazılmış söz var? Lövhəni olar uşaqlar, xeyr. Lövhəni. Elə A variantı. Murad növbədə birinci idi, kəpənək aləvan çiçəklərə qondu, düzdür. Biri şəxs adıdır, həkim peşə adıdır, bacı, xeyr, qohum adlardır, Yusif şəxs adıdır. Sonra hansı cümlədə şəxs adı cümlənin əvvəlində işləmişdir? Ləman kitab oxur. Elə birinci A variantı. Bax, burada var şəxs adı, amma cümlənin əvvəlində deyil, ortasındadır. Burada da sonundadır. Sonra deyir, çərçivədə sözə əks mənalı sözü seçin. Əksini deyir. Acı, şirin. Yəni C variantı.
Sonra yenə burada artıq əlifbanın hərflərini əzbər bilməlisiniz ki, hansı hərf hansıdır. Yəni məsələn əlifbamızda birinci hərf, axırıncı hərf hansılarıdırsa onları seçirsiniz. Məsələn 32-ci hərfimiz əlifbamızda 32-ci hərf Z-dır. Birinci hərfimiz A-dır. 19-cu hərfimiz M-dır. Birinci hərfimiz A-dır. 20-ci hərfimiz də Z-dır. Yəni bu şəkildə bunları tapırsınız. Hə uşaqlar, sonra yenə bu biri sözümüz 31-ci hərfimiz Y-dır. 1 A-dır, yenə Y-dır. 13-cü hərfimiz I-dır, 19 M-dır. Bax yayımları siz hər birini özünüz yazarsınız. Cavabı sonra buradan yoxlayarsınız. İkinci hərf budur. Birlikdən zirvəyə. Bu şəkildə yazırsınız. Sonra deyir ki, yaxın mənalı, balaca yaxın mənasını tapacağıq. Balaca, kiçik, ləzzətli, dadlı, böyük, iri, qəşəng, gözəl, qaçmaq, yürümək, gedir, gəlir, şirin, acı, yaxşı, pis, yavaş, cəld, ağlamaq, gülmək. Bu şəkildə də yazırsınız. Sonra deyir, həm böyük, həm də kiçik hərf. Aşağılar, lalə gül adı oldu, bir də insan adı oldu, yaza bilərik. Maral heyvan, bir də insan adı oldu, yaza bilərik. Bu hər zaman böyük, bu hər zaman kiçik. Bu da heyvan adı və insan adı onda həm böyük, həm kiçik. Ceyran da onun kimi. Araz da istər çay adı olsun, istər insan adı olsun, hər zaman böyük. Sonra həmişə deyir, böyük hərflə yazılan sözləri işarə edin. Ümid, xeyr. Bayaq dedim, Sənan, onlar Arzu həm kiçik, həm böyük, Lalə həm kiçik, həm böyük, Tural, Kazım, Bənövşə gül adı da ola bilər, insan adı da Bilal, Məqsəd, Aydan, Aynur. Sonra deyir, 8-ci hərf deyir, əlifbamızda 8-ci hərf hansıdır? Əlifbanı əzbər biləndə sizə rahat gələcək. Bax, məsələn, A, B, C, C, D, E, Ə, F, C. Deməli, 8-ci hərfimiz hansıdır? C. K səsinin deyir, işləndiyi sözü seçin. Kök, kənd, kosmos. B variantı. Deyir, sual ardıcıllığına uyğun cümləni seçin. Aşağılar, baba kim? 50-yə kimə olmalıydı? Bu uyğun gəlməlidir. Cəmi kimdə cavab verməz? Musa kim? Necə? Maraqlı? Nə? Kitab nə etdi? Aldı. Elə C variantı. Sonra verilmiş sözə deyir, yaxın mənalı söz hansıdır? Tamaşkar, yaxın mənalısı acgöz. Neçə nömrəli sözlər deyir, əlamət bildirir. Xəssiz insan, necə insan xəssiz. Qəzəbli oğlan, necə oğlan qəzəbli. Tacir, kim, fırça, nə? 1, 2. Sonra verilmiş əlamətlərə uyğun gələn ad bildirən sözü deyir, seçin. Yumrudur, sarıdır, turşdur, əlbəttə limon. Sonra hansı cümlə deyir, əlamət bildirən sözlə başlayır? Aşağılar. Göydən, nədən, haradan ad bildirir? Yunşin, gəlmiş əksəriyyətdə bu insan adıdır. Adı bildirir. Tamaşkar necə? Tamaşkar əlamət bildirir. Səhv yazılmış söz deyir, hansıdır? Dəniz düz yazılır. Cırtdan düz yazılır. Xoşbəxt yazılmalıydı. B variantı. Sonra çərçivədəki deyir, söz əks mənalı söz. Ağlamaq, gülmək. Hansı adı bildirən sözün sualı fərqlidir? Polis, kim? Polad, böyük hərflə yazılır. Burada kim deyərsən, müəllim Polad. Daha doğrusu material adı da isimdir. Onsuz da ona da ad deyə bilərsən. Çanta, nə? Burada hansı fərqlidir? C variantı. Belə bir mətnimiz var. Nə gözəl. Baxaq, oxuyaq. Deyir, Novruz bayramı gələndə evlərdə gözəl xonça hazırlanır. Xonça bayramı sevincini göstərir. Xonçaya yaşıl səməni, şirniyyatlar, rəngi yumurtalar və şamlar qoyulur. Səməni yazın gəlişini və təbiətin oyanmasını bildirir. Şamlar işıq, ümid və sevinç deməkdir. Rəngi yumurtalar isə fəsilləri bildirir. Novruz xonçası ailəni bir araya gətirir. Hamı xonça ətrafında toplaşır, bayramı sevinclə qarşılayır. Xonça Novruz bayramının ən gözəl rəmzlərindən biridir. Maraqlı bir mətndir. Mətni oxuduqdan sonra
İndi mən izzat çəkirəm, amma siz oxuduqdan sonra özünə bir daşın, düşün ki, bu mənə nədən danışdı, nə dedi mənə? Novruz bayramında evlərdə nə hazırlanır? Xonça, uşaqlar. B variantı. Xonçaya nə qoyulur? Səməni, şirniyyat, yumurta. Bəli, B variantı. Səməni nəyi bildirir? Yazın gəlişini. Şamlar nəyi göstərir? Sevinç və işığı. Bəs rəngli yumurtalar nəyi göstərir uşaqlar? Fəsilləri. Deyir, doğru və yanlışa X işarəsini qoyacaq. Novruz xonçası bayram rəmzidir. Doğrudur. Xonçanın üzərində yalnız qələm qoyulur. Xeyr. Səməni yazın gəlişini göstərir. Doğrudur. Şamlar işığı və ümidləri göstərir. Doğrudur. Boşluqları doldurun deyir. Mətn əsasən dolduracağıq. Novruz bayramında xonça hazırlanır. Xonçanın üzərinə səməni qoyulur. Səməni yazın gəlişini bildirir. Rəngli yumurtalar və xoşbəxtliyi göstərir. Rəngli yumurtalar, ümid və fəsillər. Burada uşaqlar, bu niyə belə oldu ki? Bu bizə dəqiqə. Burada rəngli yumurtalar deyir, fəsilləri göstərir. Baha gözümüzdə nəsə qaçır. Yumurtalar isə fəsilləri bildirir. Hətta bu, məncə onlar orada şamı qeyd etmək istəyiblər. Rəngli yumurtalar və xoşbəxtliyi göstərir. Bunu belə yazaq. Rəngli yumurtalar, şamlar, ümid və xoşbəxtliyi göstərir. Belə qeyd edək. Sonra verilmiş ədədləri deyir, müqayisə edin. Artıq keçdik nəyə? Riyaziyyat suallarına. Verilmiş ədədləri müqayisə edin. Aşağılar 8 böyükdür, bərabərdir, 10 böyükdür, 9 böyükdür, 5 böyükdür, bərabərdir. Eyni ədəddir. 8 böyükdür, 9 böyükdür, bərabərdir, 7 böyükdür. 3 böyükdür, bərabərdir, bərabərdir, 3 böyükdür, 8 böyükdür, 10 böyükdür, bərabərdir, 10 böyükdür, 6 böyükdür, 8 böyükdür. Burada domino daşlarında təsvir olunub uşaqlar. Oy, hara vurdum? Vay. Aha. Baxın, 3, 1, 2, 4. 3-ün üstə 4, 7. Ya belə yazın, ya da bütün hamısını sayaraq yaza bilərsiniz. 2, 4, 5, 6, 7, 8, 9. Yəni, mən indi izah çəkirəm. Siz yəni dayandırarsınız videonu və yaxud da özünüz yazdıqdan sonra yoxlayarsınız. 6, 3, 9, 6, 5, 11, 2, 5, 7, 4, 2, 6, 4, 4, 8, 3, 3, 6. Sonra ədəd oxu. Uşaqlar 4 üzərinə gəlir 4, 8. Baxın 4-dən sonra 1, 2, 3, 4 addım hoppandım 8. 5-dən 3 çıxırsan 2. 5-dən 3 addım geri getdikdə görürsən 2-nin üzərinə. 7 üstə 2 gəlsən 9. 7 üstə 2 addım gəldikdə 9. 8-dən 6 çıxırsan 2. Bax 8-dən 1, 2, 3, 4, 5, 6 addım çıxdıq 2. 3-ün üstə 2, 5. Baxın 3-ün üstə 2 addım gəldikdə 5-də dayandım. 10-dan 7 çıxanda 3. Baxın 10-dan 1, 2, 3, 4, 5, 6, 7 addım çıxdıqda 3. 6 üstü 3, 9. 6-dan sonra 1, 2, 3, 9. 8-dən 5 çıxdıqda 3. 1, 2, 3, 4, 5. Sonra uşaqlar deyir, ədəd üçün tamamlayın. Yəni bizə bilir ki, 4-dən 5, 9, 8-dən 3, 5 tapa bilərsən. 2-nin üstə nə gəldikdə 6 edir, 4, 5-in üstə 1, 6. 10-dan 4 çıxanda 6, həqiqətən də 6-ın üstə 4 gəndə 10 edir. 3-ün üstə 2, 5. Sonra deyir, hansı müqayisə doğrudur? Aha, 12, 14 böyük ola bilərmi? Xeyr. 5 ilə 15 bərabər ola bilərmi? Xeyr. C variantı. Boş xanada hansı ədəd yazın? Yenə aşağılar 2-dən 7-nin cəmi 9. Yəni B variantı. Hansı ədədlər deyir, artan sırayla, yəni kiçikdən böyüyə doğru düzülüb. 7, 3, 6 uyğun deyil bunlar. Baxın, 4, 6, 4 imiş. Artdı 6, artdı 10. B variantı. Bu uyğun deyil. Bir onluq 6 təklik. Bir dənə onluğumuz 10. 6 təkliyimiz 16. Sonra gələn ilk ədəd 16-dan sonra gələn hansıdır uşaqlar? 17. Hansı misalın cavabı doğrudur? 19-dan 4 çıxanda 15 qalır. 12 üstə 6 gələndə 18 edir. 17-dən 5 çıxanda 12. 14-dən 2 vahid kiçik deyəndə artıq azaldırıq. 14-dən 2 çıxırsa 12.
Sonra buraxılmış ədədləri deyir, müəyyən edin. Müəyyən edək. 9, 10, 11. Bir artdığına görə deməli 10-dan 11 yoxdur. Verilmiş ədədlər haqqında doğru fikri müəyyən edin. Buna nə verib? 17. 1 onluq 5 təhlikdən ibarətdir. Elədirmi uşaqlar? Xeyr. 1 onluq 7 təhlikdən ibarət. 16-dan 1 vahid kiçikdir. Xeyr. 16-dan 1 vahid kiçik 15-dir. 16-dan 1 çıxırsa 1 vahid böyükdür. 18-dən əvvəl gələn 2 ədəd. Bəli uşaqlar, 18-dən əvvəl nə gəlir? 17. Hansı fiqurun deyir 3 dənə tərəfi var? Baxaq. Baxın 1, 2, 3, 4. 4 dənə tərəf var. 1, 2, 3, 4. 4 dənə tərəf var. 1, 2, 3 tərəf var. Hansıdır? B variantı. Deyir verilmiş şəkildə neçə dairə var? Biri buradadır uşaqlar. Burada yoxdur. Burada 2 dənə. Neçə dənədir? 2 dənə. Aha, deyir ədədləri artan sırayla düzün. Bax 5 artdı 8 artdı 10. 10 idi, azaldı 8 oldu 5. 1 idi, artdı 3 oldu, sonra oldu 7. 7 azaldı 3 oldu, sonra 1 oldu. 2 artdı 6 oldu, artdı 10 oldu. 10 azaldı 6'ya, düşdü 2'ye. Artan sırayla 2 artdı 5 oldu, 5 de artdı 9 oldu. 9 azaldı 5, 5 de azaldı 2. Hesaplayın deyir uşaqlar. 3 üstə 3 6, 4-dən 3 1, 16 üstə 2 8, 8 üstə 5 3. İnanıram bunu gözü yumru yazacaqsınız. 9-dan 5 çıxanda 4, 2 üstə 3 8, 10, 17-dən 5 çıxanda 12, 13 üstə 5 18, 10-dan 8 çıxırıq 2. 4-ün üstə nə gələndə 9 edir 5. İstəsən bunu çıxmayla da yaza bilərsən. 9-dan 4 çıx 5 kimi də yaza bilərsən. 3-ün üstə 12 gəl. 5-in üstə 5 10. 14-ün üstə 4, 8. Baxın aşağılar, bunu da toplama ilə yaz. 15-in üstə 2 gəl, tapacaqsan ki 17. Həqiqətən 17-dən 2 çıxanda 15 qalır. 6-ın üstə 4 gəl, 10. 9-dan 2 çıx. Nə qalır? 7. Deməli, bura 7 imiş. 7-dən 1 çıx. Nə qaldı? 6. Deməli, bura 6 imiş. Məsələdir. Deyir ki, 13 Murad, Səlim 4. Onlar cəmi neçə? 13-ünü Əli yeyib, 4-ünü Səlim yeyib. İkisi bir yerdə cəm 17. Səkinən 18 kitabı var. Turalın kitabı bundan 5 dənə azdır deyir. Az olduğuna görə çıxacaq 13. Sonra uşaqlar deyir hansı fiqur fəca fiqurdur. Dedik ki masanın üzərində yıxılmadan dik qalan var. Bir də düz qalan var. Dik qalan ayaq üstə fəza fiqurumuzdur. Masanın üzərində aşıb yıxılan müstəviz. Sizə lorodir də belə desəm. Hansı fiqur 2-yə bərabər bölünmüşdür? Xeyr aşağılar. Bu da görürsünüz bu tam bərabər bölünüb, yəni C variantı. Verilmiş misal deyir hansı variant ona tamamlamaq üçün həll edilmişdir. Yəni 10 ilə hesablamada 9-dan 1-ə pay verirsən 9 üstə gəl 1 üstə gəl 4 10 üstə gəl 4 daha asan hesablamaq üçün. Eldar 7 ərik Sənan 8 ərik 7. 7 cəmi 7 ilə 8-in üstə 7 üstə 8 gəldikdə 15. Sonra deyir cəmi tapın. 7 üstə 7 uşaqlar 14. 18 ilə 4 ədədin fərqi 18 çıx 4. Neçə qaldı? 14. Sonra deyir ki, Fidan 19 səhifəlik kitabın 3 səhifəsini oxudu. Kitab oxunmamış neçə səhifəsi qaldı? 19 səhifədir. Ayso 3 səhifəsini oxudu. 16 səhifəsi qaldı. Sonra şəkildəki hansı fiqurdur? Aşağılar bu əlbəttə hansıdır? Kuboid. Mən indi sizə rəssamlıq qabiliyyətimi göstərəcəm. Biri buradan, biri buradan. Bu silindirdir. Bu da kubdur. Sonra bütün tərəfləri bərabər olan kvadrat. Dairə xeyr, düzbucaqlı xeyr. Kvadratın bütün tərəfləri bərabərdir. Hansı cəm 17-yə bərabərdir? 13 üstə 5, 17 ilə variant. 6 üstə 5, 11. Siz elə onu götürüb qaçmayın da. Hamısını hesab edin, nə ziyanı var. Sonra hesablayaq 3 toplanan ədədlər. 3 üstə 4, 7, 7 üstə 2, 9. 5 üstə 1, 6 üstə 2 gəl 8. 2 üstə 2, 4 üstə gəl 3, 7.
6 üstə 3 9 üstə 1 gəlir 10. 5-in üstə 8 üstə gəlir 1 9. 3-ün üstə 3 6 üstə gəlir 3 9. Deyir 14 ilə 3-ün cəm toplamanın cavabıdır. 14 üstü 3 17. 16-dan sonra gələn ilk ədəd 17. 2 vahiddir, azaldın, azaltdıq. Nə qaldı? 15. Fərqini hesabla deyir. 19 çıx 5. 14. 18-dən əvvəl gələn ilk ədəd 17. 3 vahid artır, artırdıq 20. Cədvəl bu kitablarınızda da var. İnanıram ki, yazacaqsınız. Toplanan cəm 3 üstə 6 9. Cəm 8 imiş. Toplanan biri 4 imiş. 8-dən 4 çıx digər toplananı tap. 2 üstə 7-nin cəmi 9. Yenə biri 5 imiş. Cəmimiz də 9-dur. 9-dan 5 çıx digər toplananı tap. 1-dən 7 toplanandır. Cəm neçə eləyir? 8. Azalan çıxılan fərq. Azalanımız 12-dir. Fərq 3 qalıbsa 12-dən 3 çıx. Çıxılanı tap 9. 16-dan 8-in fərqi, yəni çıxdıqda 16-dan 8 çıxdıqda 8. Fərq 7 imiş, azalan da 17 imiş. 17-dən 7 çıx, digər çıxılanı tap. Fərq 5-dir, çıxılan 9-dur. Azalanı tapmaq üçün topla. 9-un üstə 5, 14. Azalan 14 imiş, fərq 3 imiş. 14-dən 3 çıx, çıxılanı tap. 11. Sonra uşaqlar, deyir, məhsul ədədi tapın. 7-dən 3 çıxanda 4. 8-in üstə 2 gəlsən 10. 13-ün üstə 1-in üstə nə gəlir ki, 13 eləyib çıxma ilə hesabla. 13-dən 1 çıx, 12. Yenə 5-in üstə 4-ünü tapa bilmirsən, neçə gəlir 9 eləyir. Düşün ki, 9-dan 5 çıxanda nə qalır? 4. Deməli, bura 4 imiş. 6-dan 2 çıx, 4. 10-dan 7 çıx, 3. 5-in üstə 2 gəl, 7. 9-dan 3 çıx, 6. 8-dən 3 çıx, 5. 19-dan 8 çıx, 11. 4-ün üstə 4 gəl, 8. 9-dan 1 çıx, 8. Sonra boş xanada hansı ədəd olmalıdır? Aşağılar 11-in üstə neçə gəlir 19 evi tapanmırsansa 19-dan 11 çıx, 8. Sonra boş xanaya uyğun gələn müqayisə işarəsini seçin. 12-in üstə 4 neçə eləyir? 16. 16 böyütü yoxsa 18. 18. Deyir, hansı fiqur fəzəl fiquru deyil. Yenə aşağılar masada dik ayaq üstə qalacaq, amma bu aşacaq. Hansı misalın cavabı 15-dən kiçikdir? Hesablayaq. 14-ün üstə 13 gələndə 17. 9-un üstə 6 gələndə 15. 18-dən 8 çıxanda 10. Deyərsən, müəllim 15, xeyr 15 bərabər olar. A da böyükdür. C variantı daha kiçikdir. Məhsul ədədi tap aşağılar. 11-in üstə 4 gəl. 15. Deməli, bura 15 imiş. A variantı. Sonra 8-in yarısı ilə 8-i yarıya böləndə nə düşür? 4. 14-ün cəmi. 8-in 4-ün üstə 14 gələndə 18. O da neçə eləyir? 1 onluq 8 təhlik. Azalan deyir 15, çıxılan 10 ola. Onun yarısı. Baxın aşağılara. Azalan, çıxılan fərq. Azalan deyir 15-dir. Çıxılan 10-un yarısı. Demir ha 10. Onun yarısı neçə eləyir? 5. 15-dən 5 çıxanda 10. Fərqi neçə tapdıq? 10. Deyir, hansı uyğunluq doğrudur? Hesablayaq. 12-dən 5 çıxanda qalırmı 7? 14-dən 7 çıxanda 7. Bir-birinə bərabərdir? Bəli, düzdür. Elə A variant bizdən doğrudur, soruşur, bilmirəm səhv istəyir. 20-dən 3 çıx, 17. 13 üstə 6 gəl, 19. Bu belə olmalıydı, səhvdir. 9-un üstə 8, 17. 11-in üstə 6 gələndə 17. Bunlar da bərabər olmalıydı, bu da səhvdir. 13-dən 3 addım sonraki ədəd oxud, eləmi? 13. Sonra 1, 2, 3. Gələr düşür 16. Yəni 13 üstə gələk 3. Neçə ədəd? 16. Və deyir, onu 2 vahid artırın. 16 üstə 2 gələndə 18. Yəni C variantı. 14-ün yarısı ilə 14-ün yarısı neçədir uşaqlar? 7. 5-in cəmi neçə eləyir? 7 üstə 5, 12. 1 onluq, 2 təhlik, bəli, A variantı. 13-dən sonraki 2 ədəd 14-dür, xeyr. 15-dən 2 addım geri 13-dür. Bu da uyğun gəlmir. Sonra deyir, məsələləri həll edək. Fidan 12 qələm, Rıza 7 qələm aldı. Cəmi deyir, neçə qələm alıblar?
12-nin üstə 7, 19. Bağban səhər 6 ağac, günorta isə bundan 2 dənə, yəni 6-dan 2 ədəd az ağac sulayıb. 6-sını səhər eləyib uşaqlar. Əvvəl 6-dan 2 dənə az ağac sulayıbsa, günorta nə qədər sulayıb? 4 dənə. Səhər 6-dan eləmişdi, günorta da 4-ünü eləyib. Cəmi nə qədər ağac? 10 dənə. Desəydi ki, günorta nə qədər eləyib? Onda bu olardı cavab. 4 olardı. Burada 1 onluq 2 təhlik 12, 1 onluq 4 təhlik 14, 1 onluq 5 təhlik 15, 1 onluq 8 təhlik 18, 1 onluq 7 təhlik 17, 1 onluq 9 təhlik 19. Müqayisə edirik. 11 böyükdür, 16 böyükdür, 17, əlbəttə 19, 14, 18, 13 bərabərdir, 19 daha böyükdür, 18 böyükdür, 16 böyükdür, bərabərdir, 12 böyükdür. Onu da inanıram ki, çox rahat yazacaqsınız. 18-dən sonra nə gəlir? 19. 12-dən 2 vahid kiçik, 12-dən 2 vahid kiçik 10. 19-dan 1 vahid böyük, yəni 1 vahid böyük 20. 15-dən əvvəlki ədəd uşaqlar, 15-dən qabaq nə deyirik? 14. Deyir, boş xanaya uyğun gələn ədədi müəyyən edin. 16, 17, 18, 19. Görürəm ki, hamısı bir-bir atıb, deməli 15 imiş. 14-dən 2 addım irəlidə yerləşir. 14-dən 2 addım irəlidə 16-da uşaqlar. Xeyr. 1 onluq 3 təhlikdən ibarətdir. Xeyr, 1 onluq 5 təhlikdən. 7-dən 8 vahid çoxdur. Yəni 7 üstə 8 yanında görürsünüz 15 edir. Elə C variantı. Sonra verilmiş fiqur haqqında deyir. Doğru fikri müəyyən edin. Edək. 4 tərəf var. 1, 2, 3, 4. Bəli. Nə istəyir? Doğru fikir deyir. Doğru fikir deyir. 4 tərəf var. Bəli. Bütün tərəflər müxtəlifdir. Aşağıda bu belə fərqli olsaydı, daha doğrusu da belə biri uzun, biri balaca, o fərqli müxtəlif olardı. 3-dən bucaq olsaydı belə olardı. Yəni o bizə doğru deyil. Deyir, doğru uyğunluğu müəyyən edin. 12 üstə 4, 16. 13-dən 6 çıxanda 7. 8 üstə 9, 17. Hansını uyğundur? A variantı. Boş xanada hansı müqayisə işarəsi olmalıdır? 13 üstə 7, 20. 2 üstə 9, 11. A variantı. Sonra sonuncu səhifədir bu arada. 18-dən 3 addım geri, 18-dən 3 addım geri, 15. Tutaq ki, aşağılar ədəd oxunda 18-dir. 1, 2, 3 addım gələndə 15-ə düşür. 8-in yarısı neçə edir? 4, 11 ilə də cəmi 15. Sonra boş xanada hansı ədəd olmalıdır? Yenə aşağılar tapmaq üçün çıxılan 7-nin üzərinə 7 gəl, daha doğrusu azalanı 14. Həqiqətən də 14-dən 7 çıxanda 7 qalır. Hansı müqayisə doğrudur? Elə variantı. Bu tərəf olmalıydı, 15 də daha böyükdür. Hansı fəza fiquru deyil? Burada yenə A variantı, çünki bunlar həqiqətən də masa üzərində dik duracaq. Dairənin təpəsi yoxdur uşaqlar. 3 bucağın 3 dənə təpəsi var. Baxın. 1, 2, 3 yazıq 3 bucağına görə düşdü. Kvadratın da 4 dənə tərəf var. 1, bayaq göstərdim ki, 3, 4 dənə. Elə bir burada sxem verib. Deməli 2 belə, bir dənə də yuxarı. Elə C variantı. Bu qədər uşaqlar. İnşallah sizin üçün faydalı olmuşdur. Siz də öz sinif yoldaşlarınıza videonu atın, paylaşın, qoy onlar da faydalansınlar. Sağ olun, salamat qalın.